Acama! Bu kino ki var! Bu çok geliz meseledir. Hem gelizdi, hem de ki vacip! Bak bu kino zahmetkeşleri durup oradan gelipler bura bizim yanımıza. Aya gelipler bizi çeksinler kinoya. Bizim de borcumuz elimizden gelen her bir kömeği onlardan esirgememekti. Ay bu toydu, burada ne inemek lazım? Oynama! Oynamak lazımdı! Ha, ne ter oynayalım? Ses oyanla gelir, çalgıçılar da burada oturur. Ay, ne tafot var ha bunun! Buradan eşit, buradan da oyna da! Ay, şair de yakşı deyip! Xalqimin toy kimi bir avdeti var! Hamiz, teleşkana belşeyirin! O güzel avdetine hürmeti var! Toy mərasiminin özünün de elçilik, xatircamlıq, nişan, en nihayet toy kimi mərhələləri var. Sen məlum olarak? Ya olmaz, görmürsən gün batıp yaxşı yaşmaz da, olmaz! Allah cavanları xoşbəxt, oğullu qız deləsin. Xeyr dualarımızdan biri de belədir. Davamınca böyüyünü hörmətli, kiçiyinə nümunəvi etsin, söyləyirlər. Oğul qız dünyaya gəldikdə isə etdiyimiz xeyr dua, arzu dilək, alqış belə olur. Allah min bir budaq eləsin, elinə, obasına layiqli övlad olsun. Daha sonrasa... Əvvəmiz, oğlan, yox, qız, oğlan, qız, oğlan. Ay gülüm, ay gülüm, ay gülüm sen, dünyada bir dənə, bir dənə sen. Bu adətləri baba nənələrimiz yaşadıblar. İllərin, dövrlərin, siyasi küləklərindən qoruyublar, bizə miras qoyublar. Bu xəzinə musiqimizdə, incəsənətimizdə, rəngkarlıqda, ədəbiyyatımızda, nəhayət ən kütləvi sənət növü olan kinomuzda yaşayıb, yaşayır. Usta Kerim, çal, mənim havamı çal, heyvə gülü. Kino haqqında kino sayılan, böyüdən kiçiyə hər kəsin sevərək izlədiyi Bəyin Oğurlanması filmi. Müasir kino nümunəsi sayılsa da, həm də artıq klassikaya çevrilməyi bacaran Bəyin Oğurlanması təxminən 35 il öncə çəkilib. Toy adətlərində elçilik mərhələsindən sonra təbii ki, elçilik böyüklərimiz edir, axsaqqallarımız edir. Amma ən gözəl ənənədən biri, həm də eldə, obada və o nəsildə sayılan, seçilən böyüklərimiz, sözü ötkəm olan böyüklərimiz, o el arasında hörmət qazanmış bir insana aparırıq ki, o insanın sözünə görə ona güvən. Gələcək oğlanın, yəni kimə elçi gediblərsə, həmin oğlan haqqında müəyyən təsirat yaranır. O bunu sevir, bu da onu, indi o bunu... Əşi, ikisi də bir-birini sevir. Hədə? Onsuz da, qız köçəri quşdur. Qız ağacı, qoz ağacı. Hə. Qız yükü, duz yükü. Bir qız, bir oğlanındır. Qız qızıla dönüb, yox xəbəri oğlanların, qızların. Elçilik, nişan, bəyin qaçırılması, toy kimi adət ənənələrin yer aldığı filmdə geyim mədəniyyətimizdən tutmuş ailə dəyərlərimiz, ənənədən gələn bir sıra müsbət keyfiyyətlərimiz, folklor nümunələrinə qədər bir çox detallara rast gələ bilərik. Toy adətlərinin özündə də demək olar ki, şax bəzəmə ən gözəl adətlərimizdən biridir. Bu türk dünyasının ortaq mədəniyyətidir şax bəzəmə. Ağacdan bəzədilir, ağac kurdu bilirik ki, bünövrəsi sağlam olan, kökü torpağa bağlı olan və həm də bol bərəkət ruzu olan bir inanc sistemidir. Bu hətta bizdə Bəyin Oğurlanması filmində də özünü göstərir ki, orada bir şax bəzəyirlər, ağac bəzəyirlər və toy prosesində onu ortaya çıxardırlar, oynadırlar. Təbii ki, bunun özünün ətrafında lopalar yandırılır, bu qaranlıqda axşam tərəfi gətirilir. Bəzən milli kaloritimiz, milli atributlarımız, adət və ənənələrimizin Azərbaycan Sovet kinosunda daha inandırıcı, qabarıq əksini tapması ilə bağlı fikirlər səslənir. Ümumiyyətlə, bizim kinomuzun üstün cəhəti ondan ibarətdir ki, biz sadəcə bir hadisələri təqdim eləməkdən əlavə kino meydançası həm də bizim üçün adət-ənənələrimizi, milli dəyərlərimizi təbliğ eləmək üçün bir meydançı olub. Filmlərimizdə bölgə toylarımızın çox mən
əksini görürəm. Tam yuxu filmindən tutmuş, Abşeron kəndlərinin toyu, Sarı gəlində Abşeron toyları var. Bugün bizim kinolarımızda olan toylarla bağlı epizodları bir yerə yıxsaq, o elementləri, Azərbaycan toyunun fəlsəfəsini, mahiyyətini başa düşməyə bizə kifayət qədər yəni yetəcək. Bu filmlərin çəkilişində aktyorların peşəkarlığı, obrazı özünküləşdirmək üçün uzun müddət həmin qəhrəmanın həyatını araşdırmaq idi. Tütəy səsi filmini çəkəndə El Aqsaqqalı obrazını canlandıran Məhəmməd Rıza Şeyxzamanov da bir müddət kənd aqsaqqalları ilə ünsiyyət qurub, onların deyim durum tərzini mənimsəyib. Sadə və peşəkar həll budur. Biz iddia etmirik ki, müasir filmlərin çəkilişində real, həyatdan götürülən detallar, toy məclislərində yeməklərlə bağlı israfçılıq, zalda akustikanın olmaması səbəbindən səslənmənin bərbad alınması və digər hallar öz əksini tapmasın. Kino reallığın obrazların dilində danışması, əks olunmasıdır. Amma primitivlikdən qaçaraq əndazəni qorumaq, milli adət-ənələrimizə hörmətlə yanaşmaq bu məsələdə əsas şərt olmalıdır. Nəcibə Əlixanova, Araz Sultan, Müsalə İsmayılova, Səhər Çağı.